300 Avropa çempionuyam, bədən tərbiyəsi ve idman akademiyasının 2-ci kurs tələbəsiyəm. Döyüşlər başlayan gündən özümə borc bildiyim, könüllü olarak hərbiyə yollandım. Döyüşlərdə Füzuli istiqamətində, Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Şükür olan bu günlə kimi qələbə bizim oldu. Şəhid qardaşlarımız var. Allah Allah hamısını rəhmət eləsin, qazilərimizin Allah canını sağ eləsin. Mənim üçün böyük bir fəxr deməkdir, zəfərdir. Şükür bu günümüzə ki, Qarabağ torpaqları azad oldu düşmənlərdən. Yəni, böyük bir fəxrdir mənim üçün ki, bugünkü gün Qarabağ Azərbaycandır. Bütün Azərbaycan xalqını təbrik edirəm, hamının gözü aydın olsun. Şükür Allah, yəni, torpaqlarımızın hamısı qayıtdı, çox əziyyətlər çəkdik, çox ağır döyüşlərdən keçmişik. Buradan mənə dəstək olan bütün hamıya təşəkkür edirəm. Azərbaycan xalqını ürəkdən təbrik edirəm, qələbəmiz inşallah bol olsun.